Skandinavian Airlines aviaşirkətinin Kopenhagen-Tokyo reysini yerinə yetirən hava gəmisinin kapitanı Heydər Əliyev beynəlxalq aeroportuna təcili eniş sorğusu göndərib. Bu barədə Heydər Əliyev beynəlxalq aeroportu məlumat yayıb. Bildirilib ki, buna səbəb təyyarədə olan sərnişinlərdən birinin səhhətinin qəflətən pisləşməsi olub. Airbus A350 təyyarəsi yerli vaxtla saat 20:56-da Bakı havalimanına uğurla eniş edib. Sərnişin dərhal təcili tibbi yardım briqadasına təhvil verilib.